Nigar Şabanova o qədər gözəl qız, o qədər gözəl sənətkardı ki, əsası odur ki, gözəl sənətkardı. Sənətkar olmaq özü balaca bir şey deyil, çox qabiliyyətli qızdır. O qədər toylarda olmuşam, danışığını, davranışını səhnədə özünə apara bilən qızdır. Mənim heyfim gəldi. Həyatda da həyat həmişə adamın üzünə gülmür. Bu sözləri Yeni Sabah Azar harmoni ifaçısı Gülbəhər Şükürlü deyib. O, müğənninin Nigar Şabanovanın boşanması ilə bağlı açıqlamasına münasibət bildirib. Bu açıqlamanı əksəriyyət çox mənfi qarşılayıb. Gənclərin hövselləsi, səbri yoxdur. Mən gənclərimizə çoxlu səbir arzulayıram. Onlar gəncdir. Mənimlə gənclər bir ola bilməzlər. Onlar səbirli olsalar, hər şey yaxşı olar. Mən də gənc olmuşam. Səbrim olmasaydı bəlkə də boşanardım. Hər şey təmkinin üzərindədir. Şükürlü və səbirli insanları Allah da sevir. Övladlarıma da bunu etməyin vacib olduğunu deyirəm. Nigər Şabonovanın boşanma xəbərinə gəldikdə, Nigər o qədər gözəl qız, o qədər gözəl sənətkardı ki, əsas odur ki, gözəl sənətkardı. Sənətçi olmaq özü balaca bir şey deyil. Çox qabiliyyətli qızdır. O qədər toylarda olmuşam. Danışığını, davranışını, səhən də özünə apara bilən qızdır. Mənim heyfim gəldi. Həyatda da həyat həmişə adamın üzünə gülmür. Bu yaxınlarda bir televiziya verilişində heç kimin boşanmasını istəmədiyini dedim. Mənə "Bəxtəvər, səni ərin boşamadı, gəlinin boşanmır" deyə aqressiv cavab verdilər. Cəmaatı da qınamıram. Bizim millət biraz başqa cürdür.